Yaman kızdı, kadındı, aile kurur, ana olur, yaşa dolur, ona hanım müracaat edildi. Ama Nihat hanım asıl hanımıydı. Onun çok insanperverliği onda görsənir ki, o her gün yaralıların yanına gidirdi. Onlar için öz dillerinde, Ruslara Rus dilinde, Kazan Tatarlarına Kazan Tatar dilinde evlerine mektup yazırdı. General Şıxınskin bir vaxtı onda getirip geyni zamanda onun kadını olup, onun Nigar Hanım kimi çok ziyalı kadın olup, kibar kadın olup. Azərbaycanlının adını qürurla andığı, sərkərdəliyinə və qəhrəmanlığına həsəd apardığı General Şıxlinski ilə bir ömür birgə yaşamışdı. Qüdrətli bir generalın həyatında məhz onun məxsusi yer tutması təbii ki, çoxlarının həsəd hissinə səbəb idi. O isə sadəcə həm öz generalına, həm də millətinə sədaqətlə xidmət edən dəyərli və sevən bir qadın idi. Azərbaycanın ilk şəfqət bacısı kimi adını tarixin ən qürurlu səhifələrindən birinə yazan Nigar Şıxlinskaya. Nigar xanım Şıxlinskaya deməli həm xoşbəxt həyat çəkib, həm də çətin həyat. Hər bir insan kimi onda çətin günləri olub, xoşbəxt adam ona görə olub ki, o gözəl bir ailədə, anada olub. Mirzə Əfəndi Qayıbov müfti idi, amma ona baxmayaraq ki, o din xadimi idi, öz qızlarına yaxşı təhsil verə bilib. Nigar xanım bir neçə dilləri bilirdi. Bunlar haqqında adi qadın barədə, adi kişi barədə kimi danışmaq düzgün deyil. Bunlar tamam cəmiyyəti irəli aparan, öz xalqını irəli aparan, onun qabaqçıl oğul və qızlarıdır. Və görürsün, bugün də söhbət gedəcək bunlar haqqında, gələcəkdə də söhbət gedəcək. Yəni, bu xalq öz keçmişini unutmur. Və düz deyirlər ki, mənim sözüm deyil, tarixdən həmişə külü yox, odu götürmək lazım. Tarih köz götürüyor, odu götürüyor. Bunlar oddular. Tarihin odu ki alışa alışa gedirlər, yandıra yandıra gedirlər və o qığılcım, yəni od sönmür kızım. Bəzən o çöllüyə düşəndə deyir, bu odu söndürmə, qoy biraz çırpıza da üstə qoy yansın, odun zat gətirənə qədər. Bunlar millət formalaşına qədər yanırlar və elə ki millət formalaşır və bu od başlayır, alovlanır. İndi ona görə biz bu belə qadınlarla fəxr edirik. Şıxlinskaya Nigar Hüseyin qızı. O, 1871-ci ildə Tiflisdə anadan olmuşdu. Özü də adi bir ailədə yox. Öz dövrünün ən çətin dönəmlərində tərəqqinin, mədəniyyətin sıxışdırıldığı vaxtlarda bu geriliyə qarşı söz demək, mübarizə aparmaq cəsarətinə sahib, əksəriyyət tərəfindən Hüseyin Əfəndi kimi çağırılan Hüseyin Qayıbovun ailəsində dünyaya göz açmışdı. Tiflisdə Zaqafqaziya Ruhani İdarəsinin Müsəlman Mədrəsəsində şəriət müəllimi olan ərəb, fars və rus dillərini mükəmməl bilən Hüseyin Qayıbov, dahi dramaturq Mirzə Fətəli Axundovla yaxın dost idi. Elə Qori müəllimlər seminariyasında Azərbaycan şöbəsinin açılması məsələsində də Axundovla birgə böyük səy göstərənlərdən biri də məhz Hüseyin Əfəndi olur. Sonradan o özü də bu seminariyada şərq dillərindən dərs deməyə başlayır. 1881-ci ildə isə o, Qafqaz canişininin əmri ilə Zaqafqaziya müftisi vəzifəsinə təyin edilir və elə ömrünün sonunacan da bu işdə çalışır. Mirzə Hüseyin Əfəndi
Qayıboflar nəslinin görkəmli bir ümumiyyətcə Azərbaycanda görkəmli bir tərəqqi insan olubdur. O 1830-cu ildə anadan olubdur, 1917-ci ildə vəfat edibdir. Bütün ömrü boyu Azərbaycanın evlatlarının mariflənməsində büyük rol oynayıbdır. Baxmayaraq ki, Hüseyn Əfəndi dini fəaliyyətlə məşğul idi, amma o heç də əksəriyyətinin dini tələb kimi dəyərləndirdiyi, qadınların mütləq olaraq çadır altında gəzməsinin əleyhinə çıxırdı. Qadın əxlaqının yalnız çadırayla ölçülməsinə qətiyyətlə etiraz edən Hüseyn Əfəndi, insanlığın başda qadınlar da olmaqla sadəcə və sadəcə təhsil, mədəniyyət və mariflə inkişaf edəcəyinin tərəfdarı idi və buna qəlbən də çox inanırdı. Elə buna görə də qadınların mariflənməsinin önəmli olduğunu sübut etmək üçün əlindən gələni etməyə çalışırdı. Buna isə o, birbaşa öz qızlarından başlamışdı. Nigar xanım çox savadlı qız idi. Onun atası müftü vəzifəsini də oturanda deyirdi ki, heç bir şəriət qadınların oxumağına, çadranı atmağına haqqında yazmır. Onu mollalar özlərindən, şəriətdə bu yoxdur. Mollalar özlərindən çıxardırdı. Bir örnək kimi iki qızı, Nigar və Gövhər xanımı da Nəcəbə, rus dilində Nəcəbə institutuna oxumağa qoyur. Nigar xanım fransız dilini gözəl bilirdi. Charles Baudelaire-dən və başqa fransız poeziyasından gözəl tərcümələri var idi onun. Onu Çıxlinski qiymətləndirirdi. Özünüz bilirsiniz ki, o əsr 19-cu əsrdə elə Rusiyanın özündə də kübar ailələri, yuxarı təbəqələr olar, fransızca danışmağı xoşlayırdılar. Ailənin xanım sahibəsi Səadət də həyat yoldaşı Hüseyn Əfəndinin izni və təklifi ilə o vaxtlar fəaliyyət göstərən Qafqaz qadınlarının xeyriyyə cəmiyyətində iştirak edir və bu cəmiyyətin ən fəal üzvlərindən biri olur. Atasının müasir düşüncə tərzi, anasının ictimai fəaliyyəti və özünün də təhsilə dərin marağı olduğundan Nigar bacısı Gövhərlə birlikdə daxil olduqları Tiflis Nücabə Qızlar İnstitutunu qızıl medalla bitirir. Baxmayaraq ki, hələ gənc yaşlarından Nigarın qəlbində Əliağa adlı bir eşqi vardı, amma nədənsə o ailəsinin təkidi ilə Gürcü knyazlarının nəslindən olan Dərviş bəy Palavanova ərə gedir. Amma bu evlilik gənc Nigara heç də xoşbəxtlik gətirmir. Bəli, general, o vaxt general deyildi, o Peterburqda artilleri məktəbini, qutalış alimə məktəbini və Dalni Vostokda hərbidə idi. O vaxt Nigar xanımı başqa bir adama verdilər, sonra da o kişi rəhmətə gedəndən sonra bunlar təzədən ailə qurdular. Əliağa Şıxlinski Şıxlı kəndində 12-ci uşaq idi evdə, onu anası öz əmisi Mirzə Hüseyn Əfəndinin himayəsinə göndərir ki, orada olsun. Onlar bir yerdə böyüyəndə bunların məhəbbəti olur bir-birinə. Ancaq Nigar xanım gedir Şimalı Qafqaz millətindən olan bir molla atasından dostluq eləyirdi, ailəvi dostluq eləyirdi və onun oğluna getdi. Oradan bunun bir oğlu olmuşdu. 7-8 yaşına çatanda o uşaq ölmüşdü. Bu qız qayıdıb gəlib atası evinə. Da bilmirəm, əri də ölüb, boşanıb, nədirsə uşaq öləndən sonra gəlib atası evinə. Digər ailə həyatında yaşadığı uğursuzluğun kədəri içində boğularkən, onun qəlbinin ilk və yeganə hakimi olan Əlinin adı isə dillər əzbəri idi. O artıq sadəcə Əliağa kimi yox, 1904-1905-ci illərdə Rus-Yapon müharibəsinin, xüsusilə də Port Arturun qüdrətli bir qəhrəmanı, general Əliağa Şıxlinski olaraq tanınırdı. Növbəti savaşlardan birində isə yaralanıb vətənə, doğma yurdu Qazaxa dönməsi, generalın da neçə illər bundan öncə itirdiyi sevgisinə qovuşmasına səbəb olur. Çar görübdü ki, Əliağa Şıxlinski axsıyır. Soruşub, deyirlər, onun yarası sağalmır. Çar deyib ki, göndərin onu Qafqaza mineral sulara, orada müalicə olsun. Şıxlinski orada müalicə olanda, Çar onu 3 aylığa göndəribdi. O 2 ay ərzində sağalır,
gedir Qazaxa Şıxlı kəndinə. Bundan xəbər bilən Müsəfəndinin böyük oğlu Badir bəy gəlir bundan görüşünə, anasının salamınız adı deyir. Onda öyrənəndə ki, Nigar gəlir evdə. Evdədir, ərə getməyibdir. O 1909-cu ildə ondan evlənir. Ən böyük də xoşbaxtı oldu ki, cavanlıqdan o Əlağa Şıxlinskiyə rast gəlib. Onlar həm də qovma olublar, həm də ki, onun ilk və əsas sevgisi Əlağa Şıxlinski olub. Nihat xanım da onun yeganə sevgisi demək olar ki, olub. Sonradan qüdrətli general öz xatirələrində yazacaqdı. Nigarla keçirdiyim 22 illik həyatımın aydın səmasında bir bulud ləkəsi belə görmədim. Fitrətən istedadlı olan, yaxşı təhsil görmüş, mülayim xasiyyətli Nigar ailə səadəti üçün yaradılmış bir qadın idi. Mən bu səadətə tam mənası ilə nail oldum. Çox sevirdi Əliağa öz qadınını. Xatirələrin kitabında o deyir ki, mənim həyat yoldaşım çox savadlı bir qadın olubdu. Elə bil ki, bu ailə səadətliyinə yaranmış bir qadın olubdu. Mən də bu səadətliyi tam mənasında görmüşəm. Özü öz xatirələrimdə elə deyir. Bilirsiniz, yaman qızdır, qadındır, ailə qurur, ana olur, yaşa dolur, ona xanım müraciət edirlər. Amma Nihat xanım əsl xanım idi. Deyirlər ki, çox ipək kimi. Deyilənə görə ki, mən uşaq idim, mən sözsüz ki, nə onu, nə general görə, mən eşitdiyimə görə. Bahadur bən, yoldaşı danışırdı, Aqsaqqal qonumlar danışırdı, Zülfüqar Qayıbov var idi, atam danışırdı, Profesor Şıxlinski danışırdı, çünki o yaşlı olardan böyük idi, atamdan o generalı Nihat xanımı görmüşdü, o danışırdı. Əlağa Şıxlinskinin baxdı bir donda gətirib ki, onun Nigar xanım onun həyat yoldaşı olur. Əgər qadını yoxdursa o generalın, o böyük şəxsiyyətin, sərkərdənin, yaxud hökmüdarın istədiyi, sevdiyi qadını yoxdursa, onun taleyi də istənilən şəkildə olmayacaq. Mənim heç şübhəm yoxdur. Ondakı o humanist hisslər, qadın humanizmi yaradır, elə bil ki, bu insanlarda. 1914-cü ildə Avropada imperialistlər tərəfindən başlanan Birinci Dünya müharibəsində iştirak edən və artilleriyanın Allahı sayılan General Şıxlinski ilə bərabər bu qanlı mübarizədə Nigar xanım da var idi. O dönəmlərdə Nigar xanım döyüş meydanında yaralan əsgərlərə tibbi yardım edən ilk Azərbaycanlı qadın olur. Amma onun xidməti təkcə yaralılara kömək etməklə də bitmirdi. Bizə deyir, xalqda da deyir, aslanın erkəyi kişisi olmaz. Bu mənada Nigar xanım generalla bir sırada vuruşurdu. Və Nəriman Nərmanov o generalı çağıranda yanına ki, məsələ danışdırsın. Onda ərinlə barabar Nigar xanım da getmişdi onu görür. Bu qadınlar, bunlar həyat yoldaşlarının silahdaşı olurlar. Mütü olmurlar. Məsələ, Çin filosofu Konfutsi deyir ki, qadın kişiyə xidmət eləməlidir, onu mütü qul olmalıdır. Ancaq uşaq artırmalıdır, nəsil artırmalıdır. Başqa işlə məşğul olmamalıdır, onun istedadı belə deyil, bizə tamam başqadır. Bəlkə biz dünya üçün daha yaxşı etalonuq, daha yaxşı nümunəyik, bəlkə siz. Bu belə tarixi qadınlarımızı axtaranda siz, bu belə haqqında danışılanda. Onlar daim deyilməlidir. Onun çox insanpərvərliyi onda görsənir ki, o hər gün yaralıların yanına gedirdi. Onlar üçün öz dillərində, ruslara rus dilində, Qazan tatarlarına Qazan tatar dilində evlərinə məktub yazırdı. Ona görə də bu soldatlar onu Nigar xanımı mamaşa kimi çağırırdılar. Şəfə başçısı o deydi, çarın qızları deydi. Onlar o demək deyil ki, bir kurs keçmişdilər bəzən. Postu bunlar gəlirdilər, deməli, şikəst adamlara kömək edirlər, tutalım. Onlar imkan dərəcəsində bir
fond kimi şey yaradırdılar ki, belə kömək eləsinlər. Amma sonra Azərbaycan Cumhuriyyəti qurulanda, deməli, səhv eləmələmsə, mart ayının 15-də 20-ci ildə onda Qızıl Aypara Cəmiyyəti yarandı Azərbaycanda və onu Əlağa Şıxlinski demək olar ki, Azərbaycanda yaratdı və Nigar xanım çox ona o barədə kömək edirdi. Cəbhədə yaralananlara yardım etmək üçün yaradılan Qırmızı Xaç Hərbi Xəstəxanasının təşkilatçısı da məhz Nigar xanım Şıxlinskaya olur. Xəstəxanaya başlıq edən Topçu Zabitlər Məktəbi Qadınlar Komitəsinə sədr olaraq da elə Nigar xanım özü seçilir. O Qırmızı Xaç balnisası idi, amma ona baxmayaraq o balnisaya Nigar xanımın adını söyləyirdilər, adını qoymuşdular. Çünki Nigar xanım böyük fəaliyyət göstərirdi orada. Həm də deyim ki, Əlağa Şıxlinski belə bir vəzifə tutmuşdu 16-cı ildə. Onun vəzifəsi idi general paparuçenim, o Nikolayın yanına necə deyirlər, azad havaq istəsə girə bilərdi. Həm də hərbi sovetdə onun öz kreslası var idi. Ona görə Nigar xanımın da o belə deyək də, Romanovların arasında tanışlığı da var idi, hörməti də vardı. Nigar xanım Port Arthur'da şəfqət başı yaralanan xəstələrə iynə vururdu, yarasın sağlığını müharibədə iştirak edirdi. Və çox maraqlıdır ki, Nigar xanım da o Qazaqlara, Tatarlara məktublar yazırdı ki, Qırğızlara da gəlin orduda xidmət edək. Orduda xidmət edəndə o yəqin Napoleon sözünü bilirsiniz ki, o deyir öz ordusunu yemləməyən dövlət başqa bir dövlətin ordusunu yemləyəcək. Ədəbiyyata həddən ziyadə maraqlı olan Nigar xanım müharibədən sonrakı illərdə vaxtaşırı mətbuatda maraqlı və aktual yazılarla çıxış etməyə başlayır. Onun toxunduğu mövzuların aktuallığından başqa Nigar xanım həm də savadlı və maraqlı yazı üslubu ilə də diqqəti cəlb edirdi. O mükəmməl bilirdi Fars ədəbiyyatını da, Azərbaycan ədəbiyyatını da, Fransızı da. O çox təhliyə edirdi, oxuyurdu. İstasiyalar yazırdı, sonra Əlağa Şıxlinski slavar düzəldirdi, o ona kömək edirdi. Boş-boş durmurdu. Dedim ki, General Şıxlinskinin bir vaxtı onda gətirib ki, eyni zamanda onun qadını olubdur. Onun Nigar xanım kimi çox ziyalı qadın olub, kübar qadın olub. Onda kapitan rütbəsində idi General Zat. Əlağa Şıxlinski, bəli. Bu qadın, yaxşı qadın olanda adam kapitandan generallığa da qalxır. Yaxşı olmayanda generallıqdan saldatlığa deyinə bilər. Yəni, Nigar xanımın xidmətləri mən elə bilirəm, bunları daha yaxşı tədqiq eləmək, öyrənmək lazımdır. Bir dəfə o ofisir sastavında gedirmiş, tək oturubdu, ərsiz oturubdu, Dostoyevskini oxuyurmuş. Bu zaman polkovniklar gəlir, Çar Arməni, İngilatdan qabağı deyirəm, Çar Arməsinin zabitləri gəlib deyir ki, bu qaralar deyir, Rus dilini bilməyi özləri üçün fəxr bilirlər, elmin sonu hesab eləyirlər. Başlayırlar bunlar fransız dilində, çarın da dalınca, çar ordusunun da onlara görə olan səhvlərindən zatdan danışırlar. Nigar xanım heç nə demir. Poyuz Moskvaya yaxınlaşanda ki, general vagonun qabağında durur, adyutant gəlir bunun deşini görəndə, bunlar əsillər ki, bu general arvadıymış. Bu əxsda durur, deyir ki, cənab zabit, təmiz fransız dilində, cənab zabitlər, siz özünüzü çar ordusunun zabiti kimi aparmadınız, düzgün aparmadınız.
Bunlar belə generalı görürlər, bunun belə deməyi belə əsəndə bu deyir ki, bütün bu söhbətlər kupedə qalacaq, sağ olun. Bunun hamısını fransız dilində deyir. Nigar Şıxlinskaya 1931-ci il avqust ayının 15-də 60 yaşında vəfat edir. Faktlara görə onun ölümü generala həddən artıq ağır təsir bağışlayır. Övladları olmadığından bütün sevgisini yalnız sevimli həyat yoldaşına verən Əliağa Şıxlinski, hətta Nigar xanımdan sonra yaşadığı ömrü belə artıq hesab edirdi. Əliağa Şıxlinski həsar elədi şeydən, dedi ki, mənim general olduğuma görə başqa yerdə basırmaq istəyərlər, məni arvadımın yanında basırın. Özü də elə böyük məhəbbətlə bunu istəyirdi ki, 31-ci ildə o dünyasını dəyişdi, özü 43-də. Bax, bu 12 ildə əmin deyirdi ki, hər cümə axşamı ona Yasin oxuyurdu bəkdən. Nigar xanımın vəfatından sonra ömrünün sonuna kimi tənha yaşayan qüdrətli və qoca general tənha günlərində qələmə aldığı xatirələr kitabında yazırdı. 1931-ci il avqust ayının 15-də Nigar xanımın ölümü mənim üçün ən ağır zərbə oldu. Mənim hər şeyim, həm səadətim, həm səhhətim də onunla getdi. Bircə cümlə ilə Nigar xanım idi. O Şıxlinskinin Nigarı idi. Bu, onun da xoşbəxtliyi idi, bunun da səadəti idi. Onlar xoşbəxt yaşadı. Mənə bilirəm, bundan böyük səadət yoxdur ki, qadın kişini duysun, kişi qadını duysun. Nə gözəldir, nə xoşbəxtlidir. Əgər dünyanı yaradan tanrıdırsa, tanrıdan sonra ikinci ilahi qüvvə isə qadındır. Bu baxımdan Nigar Şıxlinskaya sözün əsl mənasında güclü və qüdrətli bir xanım idi. Varlığı ilə onu məğrur və yenilməz edə bildiyi qədər, yoxluğu ilə də ən qüdrətli sərkərdəni, yenilməz artilleriya Allahını məğlub edə biləcək dərəcədə güclü və sevimli bir qadın.